Salam gənclər, bu gün sizinlə bərabər Courseradan necə pulsuz sertifikat əldə edə bilərik ona baxırıq. Birinci növbədə giririk tətbiqə, istədiyimiz bir kursun adını yazırıq. Məsələn, mən biologiya yazıram və biologiyaya uyğun qarşımızda seçmələr olur. Bizim istədiyimiz ixtisasa və yaxud da ki, hər hansı universitetə uyğun öz seçməmizi apardıqdan sonra qərar veririk ki, hə, bu kursu götürəsirik. Burada istədiyimiz bir kursu seçirik. Məsələn, mən dini analiz, bir də kriminologiya ilə əlaqədar olan sahəni seçdim. Burada sillabusu görürük, klassik bir şeydir. Lap aşağı hissəyə çevirdikdə isə biz burada görürük ki, more question hissəsi var. O hissəyə daxil olduqda bizim qarşımıza sayt açılır. Saytda aşağı sürüşdürdükdə necə apply eləyə bilərik, necə daxil ola bilərik hissəsi gəlir. Bizə burada addım-addım baş salır. Bəzi kurslar bizdən test tələb eləyə bilir, amma bu çox nadir halda baş verir və 10 dənə pulsuz sertifikat əldə etdikdən sonra normalda bu olur. Amma ona kimi burada bütün sxemi sizə suallarınıza cavab verir. Prosesi tam başa düşdükdən sonra qayıdırıq əvvəlki yerə və burada göstərdiyim hissəyə daxil olub apply eləyirik və nəticədə qarşımıza belə bir sayt çıxır. Burada gördüyünüz kimi mən birini qazanmışdım. Bundan qabaq bir application'ım olmuşdu. Burada özüm haqqında məlumatlarımı görürəm, harda oxuyuram və yaxud da aylıq gəlirimi orta bir şəkildə göstərirəm. Niyə mən müraciət edirəm scholarship üçün, yəni ödənişsiz bir şeydən niyə istəyirəm, onun haqqında bir 150 sözlük bir şey yazmanız tələb olur. Bunu da basdıqdan sonra keçən səfər yazdığım məndə burada təzədən göstərir. Qəbul eləməyə basıram və davam edirəm. Burada da nə qədər ödəyə bilirəm göstərir. Mən buradan 0-ı göstərirəm ki, heç ödəyə bilmirəm. Burada da niyə bu kursun mənə kömək olduğuna dair motivasiya məktubu yazmağım tələb olunur. Burada biraz sürüşdürürəm qabağa. Gördüyünüz kimi mən öz motivasiya məktubumu minimum 150 söz olma şəkildə yazdım. Burada qaydaları qəbul edin və burada yazılmış sözü təkrar bir şəkildə yazmamız tələb olunur. Daha sonra hamısını icra edildikdən sonra submit-ə baxıram və axırda mənə bir e-mail gəlir ki, e-mail hissədə də ümumiyyətlə mən görə bilirəm ki, status nə yerdədir. Ora daxil olduqdan sonra əgər qəbul olmuşamsa bu şəkildə bir yazı gəlir.